Amerika Birleşmiş Ştatları Dövlət Departamenti məni hədəfə alıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Telegram kanalında yazıb. O, Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin informasiya resurslarına media məkanında onun şəxsiyyəti üzərində ciddi işləməyi tapşırdığını bildirib. Zaxarova qeyd edib ki, Dövlət Departamentinin saytında onun üzərində qırmızı hərflərlə yalan sözü yazılmış şəkilləri yerləşdirilib. Həmçinin xarici agentlərə və müxtəlif aktorlara işlənməsi üçün tezislər göndərilib. Deyirlər ki, əvvəllər Zaxarova yaxşı idi, indi isə pis olub. Mən onları məyus edəcəm, mən həmişə belə olmuşam deyə Nazirliyin rəsmi nümayəndəsi yazıb. Zaxarova həmçinin Ukrayna prezidenti Volodimir Zelenskinin narkotik vasitələrdən istifadə etdiyini və Birləşmiş Ştatlar Dövlət Departamentinin bunu inkar və ya təsdiq edəcəyini görmək istədiyini bəyan edib.